Selam, bugün biz tələbələr rus dilini öyrənən zamanı qarşılaşdığı problemlər haqqında danışacağıq. Və o problemləri aradan qaldırmaq üçün məsləhətlər deyəcəm. İlk növbədə ən birinci problem tələbələr rus dilini öyrənəndə əlifbadan başlayırlar. Və o əlifbada Azərbaycan dilində mövcud olmayan hərflərlə rastlaşırlar. Bu problem yaradır tələffüzdə və ya yazıda. Tələffüzdə problem yarandığı zaman bunları xüsusi çalışmalarla, həmin hərifə aid kiçik şeirlərlə aradan qaldırmaq olar bunları. Yazıda problem varsa, həmin hərifi dəftərdə yazırsınız və hüsnühət şəklində sırayla çoxlu-çoxlu yazırsınız. Daha sonra isə həmin hərifin mövcud olduğu sözləri yazırsınız və onları çalışırsınız və bu problem aradan qalxmış olur. İkinci problem. Rusların fonetik sistem, o daha çox tələffüzə aiddir. Həminki qaydada, əgər tələffüzdə hansısa bir qayda ilə problem yaşanırsa, həmin qaydaya uyğun sözləri yazaraq, onları çoxlu-çoxlu təkrar edərək problem aradan qalxır. Bu nəyə nəticəyə gəlir? Çoxlu təcrübə eləmək lazımdır. Təcrübə olmayınca nəticə də olmur. Üçüncü qarşıladığımız problem Azərbaycan dilinin qrammatikasını rus dilinin qrammatikası ilə müqayisə etmək. Yəni, çoxlu rastlaşır belə situasiyalarla müəllimlər ki, axı rus dilində belə olmamalıdır. Çünki Azərbaycan dilində yəli halı bu mənaları alır, bu şəkilçiləri alır. Məsələn, hara və hara sistemi var. Rus dilində bu niyə yoxdur, mən bunu necə tərcümə edim, mən bunu bilmirəm. Olmamalıdır müqayisə, çünki bu tamamilə fərqli qrammatik sistemlərdir, fərqli qolların dilləridir, slavyan və türk və bunların oxşar olmaması tam normaldır və elə də olmalıdır. Öz qanun belədir. Bəli, ola bilər ki, haradasa üst-üstə gəlir. O demək deyil ki, hər şey üst-üstə gələcək. Və sadəcə bunu çalışıb müqayisə etməmək lazımdır. Müəllimin instruksiyalarını riayət edin və onun dedikləri ilə geçsəz, müqayisə yəni olmasa, problem aradan qalxmış olur. Dördüncü problem, çox tələbədən eşidirik ki, mən rus dilinin qrammatikasını çox yaxşı bilirəm, amma danışa bilmirəm. Mən hər şeyi başa düşürəm, amma danışa bilmirəm. Bu gəlir bizim birinci və ikinci problemə, təcrübə yoxdur. Siz öyrəndiyiniz şeyi istifadə etmirsiniz. Hər hansı bir dili öyrənirsinizsə, onu istifadə etməyə lazımdır. Təkcə qrammatikasının qaydalarını öyrənməklə heç bir nəticə əldə olunmur. Ona görə burada isə sadəcə təcrübə. Təcrübənin üsulları çoxdur. Rusların Yandex saytının Alisa proqramı var. O, çox yaxşı diyaloglar qurmağı bacarır. Ən azından onunla diyalog quraraq təcrübə qazana bilərsiniz rus dilinə və ya kimlənsə danışaraq, oxuduğunuz təhsil mərkəzinin conversationlarına gedərək müxtəlif üsullar var. Sadəcə istək lazımdır. İstək varsa hər şey mümkündür. Növbəti problem ən çox yaşanan problemdir. Mənim söz bazam yoxdur, mən necə danışım? Mənə söz verin, əzbərliyim. Lüğət əzbərləməklə heç bir şey əldə etməyəcəksiniz. O, sadəcə bir vaxt etkisidir. Dərsdə onsuz da dərs zamanı sözlər verilir. Siz çoxlu mətnlər oxuyursunuz, siz çalışmalar eləyirsiniz və orada bilmədiyi sözlərlə rastlanırsınız. Onların tərcüməsini siz bilməlisiniz. Onlardan bir canlı lüğət çıxarda bilərsiniz. Həm mətndə sözləri siz istifadənin içində görürsünüz. Kontekstin içində onlar necə istifadə edilir, hansı situasiyalarda bu sözü deyiblər və bu daha yaxşı qəbul olunur informasiya kimi. İstifadə zamanı uca artıq bilirsiniz ki, bu söz belə situasiyada işlənib, mən də bunu deyə bilərəm. Və yaxud da uşaqların üsulu ilə. Uşaqlar məktəbə gedənə qədər heç bir qrammatika kitabları, heç bir lüğətləri açıb öyrənmirlər. Onlar sadəcə eşidərək və nə isə görərək dilə gətirərlər həmin sözü və istifadə edirlər və danışıq əmələ gəlir. Bundan eyni şəkildə siz bir dil öyrənmək istəyirsinizsə, dinləməlisiniz, müşahidə etməlisiniz və istifadə etməlisiniz. İstifadə etməsiniz,
hiçbir netice elde olunmuyor. Ve sonuncu, çoxların problemi kompleksin var. Kompleksin aradan kalkması için çoxlu psixoloji vasiteler var. Ama en esas vasite sizin isteğinizdir. Siz bir şeyi öğrenmeye başlayanda, Rus dilini, harici dil ve hansı başka bir disiplini, siz bunu xüsusi bir məqsədlə edirsiniz. Yani xüsusi bir isteğiniz var buna göre. Ve siz bunu həmişə özünüzə yada salmalısınız ki, mən bunu nə üçün edirəm və bu mənə nə üçün lazımdır. Bunun vacibliyini yada salanda və anlayanda kompleksdən aradan itir. Çünki avtomatik olaraq hərəkətə keçir insan. Mən bunu eləməliyəm, bu mənə bu ya bu və ya başqa bir məqsəd üçün lazımdır. Və mən bunu edirəm. Və etmək istəyi daha da artır. Mənə bu lazımdır. Bir işə qoşulmaq üçün, mən Rusiyanın bu şəhərinə getmək istəyirəm, bunları görmək istəyirəm və mən istəyirəm bu tez olsun. O zaman komplekslər aradan qalxır. Mən hər kəsə uğurlar arzu edirəm. İnşallah bu məsləhətlər faydalı olar sizə. Uğurlar.